kənd sakini, şəhid ailəsi Əliyev Faiq Camanoğlu. Azərbaycan dövlətinin ərazisi bütövlüyü uğrunda gənclik illərini fəda etmiş şəhidlərimizin və qazilərimizin abidəsini əbədləşdirmək üçün kəndimizdə yaşayan kənd cəmatı bugün yığışaraq şəhidlərimiz üçün belə bir abidə yaratmışdır. Və bugün abidənin, gözəl abidənin yaradılması üçün ərazidə əkilmiş ağaçlar, güllər, çiçəklər su sarıdan yanıb kül olur. Bununla bağlı dəfələrlə rayon icra hakimiyyətinə, ərazi kənd icra nümayəndəsinə, bələdiyyəsinə, hətta Ağcabədi su partizan idarəsinə dəfələrlə məlumat vermişik, amma buna baxmayaraq heç birinə məhəl qoymur. Mən xahiş eləyirəm, cənab prezidentimiz başda olmaqla, bütün nazirlərimiz, bütün deputatlarımız bununla bağlı şəhidlərimizin ruhuna xatir, qazilərimizə xatir bizə köməklik göstərsindir. Şəxsi xeyriyyəçi Əhmədov Məzahir Nurşoğlu, Boyat kənd sakini, qədim Boyat tarixli kənd idi. Burada biz cəmaatın köməyi ilə abidə ucatmışıq. Vətən uğrunda gedən şəhidlərimizin abidəsini ucatmışıq. Bir dənə bunun, nətər deyim, ərazisi ağac əkilib, gül əkilib, krant sarıdan əziyyət çəkir ağaçlar. Hamısı məhv olub gedir. Xahiş edirik ki, bu abidənin həyətində bir dənə krant təşkil olunmasını xahiş edirik su barəsində. Yəni, su verilsin, krant çəkilsin, ağaçlar qurunmasın, çiçəklər qurunmasın. Mən özüm şəxsi xeyriyyəçi kimi burada təmənnasızla zəhmətim olub, hamısı Allah xoşları olsun. Yəni, vətən uğrunda gedən şəhidlərimiz bizim üçün canlarından keçiblər. Ondan övlətlərin başsız qoyublar, bizim üçün can veriblər, qan veriblər. Mən Əliyev Vüsal Sovetoğlu. 2 ildir bu abidə bərpa olunubdur. 1 hektar ərazisi olan abidə. Burada 300-ə yaxın ağac əkilibdir. 2 ildir biz icra başçısına deyirik ki, burada bir krat təşkil olsun, krat vurulsun. 2 ildir ki, burada elə söz verirlər, bu günlərim, sabahlarım, bu şəhidlər xiyabanında 1 hektar ərazisi olan ağaçlar hamısı burada yanır. Bizim xahişimiz ondan ibarətdir ki, bu şəhidlər abidəsində xahiş edirik cənab prezidentdən icra hakimiyyətinə göstəriş versin, burada bir krat vurulsun. Təşəkkür edirəm diqqətinizə görə. Yorma dağılsın.